Hər vaxtınız xeyr olsun dostlar. Bir digər səhifəmdə sizə yaxınlarda paylaşdığım Grit kitabının, yəni bizim dilə çevrəndə Əzm kitabının bu günlər daxilində olan ideyaları istərdim ki, incərisini öyrəlməsinə tətbiq edər dostlar. Qısaca deyim ki, yazıçı o kitabda istənilən bir sahədə uğurlu olmaq üçün və Bizim bu günləri çoxumuzun ingilis dili öyrənmirəm ona görə ki, iradəm çatmır, həvəsdən tez düşürəm, motivasiyasıki dili yaşıram və s.ə dediklərinin əslində yazıçı orda əzm konsepti altında birləşir və deyir ki, hər bir insan işdə uğurlu olması üçün bu əzm konseptini inkişaf etdirməlidir. Yaxşı, bu əzm nə deməkdir? Bunlar nələr daxildir? Yazıçı deyir ki, 4 cəhət olmalıdır səndə. 1-ci hədəflərini doluluq təyin etməlisən. İkincisi yəni purpose var burada, hədəf. İkincisi passion dediyimiz aşırı istək əsində bizim də belə bu etiraz şəklində də tərcümə olunur bəzən. Bu barədə danışacağıq. Üçüncü məsələ practice, deliberate practice, yəni məqsəd yönlü çalışmaq olmalıdır və nəhayət dördüncüsü hope dediyimiz ümid, lakin bu nə şəkildə ümiddir? Bir qədər sonra danışacağıq. Birinci məsələ gəlin baxaq məqsədlər mövzusuna. Mən hər dəfə məsəhdədim şək ingiliscə öyrənərkən məqsədlərinizi konkret qoyun dostlar. Çox hallarda görürsüz ki, bəzi insanlar ingiliscəninə ona görə gedir ki, kurslara sadəcə onun dostu gedir, qoşusu gedir. Və ya hətta ki, baxır videolarda həvəslənir, mən də gedim, öyrəneyim. Bu məqsəd deyil, dostlar. Məqsəd konkret olmalıdır, ölçüləbilən olmalıdır, spesifik olmalıdır və time limited dediyimiz, yəni zamana, vaxta bağlı olmalıdır. Sən konkret bilməsən ki, altı ay ərzində qoyduğunuz hədəflər necə olacaq? Və bir az hədəfi götürəcəm. Yəni mən karyeram də irəliəlmək üçün ingilis dili öyrənmək istəyirəm. Yaxşı hədəfdir, amma bu bəs deyil. Çünki hər dəfə motivasiyası istə yaşayanda bu hədəfi siz saxlamayacaqsınız. Siz məsələn belə bir hədəf qoya bilərsiniz ki, mən ingilis dilini öyrənib yaxşı iş əldə edib ailəmin durumunu irəli aparmaq istəyirəm. Bax bu vaxt artıq motivasiyası yaşayanda sizin gözünüzün qabağında işiniz deyil, ailəniz yaracağı və bunda daha motivasiya olacaqsınız. İkinci məsələ isə deyək ki, məqsədlərimiz aydındır. Yaxşı, bu bəs edirmi? Əslində bəzi insanlar var ki, konkret olaraq məqsədləri var, lakin aşırı qədər istəmirlər o məqsədləri həyata keçirməyə. Ona görə də yazçı Jane yəni, Adler Duckworth əsərində bunu passion olaraq adlandırır. Baxın, ingiliscə istəmək want sözü də var, amma o burada passion dedik, ehtiras sözünü istifadə elədi. Nə deməkdir bu? Yəni elə şəkildə istəməyirsən ki, yanıb alışmalasan onun üçün. Çünki deyək ki, məsəl bir kidmançı düşünün, hər kəsə çempion olmaq istəyir bir idmançı yalnızca günəşli havalarda işləyir, digər idmançı isə baxmır ya yağış yağır, qar yağır, hər gün durur, eyni vaxtlarda gedir, işləyir. Çünki o ikinci idmançı başa düşür ki, motivasiya köpük kimi bir şeydir, gəldi, gedər. O özündə disiplini formalaşdırmağa çalışır. Disiplin isə e, nə deməkdir? Disiplin o deməkdir ki, necə düşünməyimdən, nə hiss etməyimdən asılı olmayaraq işləmək. Yəni bəzi günlər olacaq ki, bəzən siz gördüyünüz işdən nifrət edəcəksiniz, yəni motivasiya 0 yerlərdə olacaq, amma sırf olaraq o disiplininiz sizi o etməyə vadar edəcək və təbii ki bir müddətdən sonra dissiplin əslində vərdişə çevrilir. Vərdiş nə deməkdir? Düşünmədən avtopilotda olaraq beynin o işi görməsi. Üçüncü məsələ isə praktisdir. Burada bir mə məsələ var ki, çox işləmək, həm deyir ki, çox işlər ki, uğurlu olasan. Doğrudur ki, çox işləmək çox önəmli məsələdir, amma gəlin baxaq. Əgər hər şey çox işləməyin başındadırsa, bu günləri 9-6 işləyən və 20-20 bu şəkildə işləyən insanlar niyə uğurlu olmur? ə səbəb ondan ibarət ki, o insanlar 9-6 hər gün eyni işi eyni tərzdə görürlər. Onların effektivliyinə baxanda görərik ki, 9 saat ərzində 2 saat effektiv iş görürlər, 7 saat isə sadəcə zayil edirlər. Olaqə yazıçı burada practice sözünün qarşısında deliberate, yəni məqsəd yönlü çalışmaq nə deməkdir? Bu feedback based olmalıdır. Yəni ki, məsələn, bir işi mən gördüm, təhlil verdim, bu mükəmməl iş sayılmaz. Mütləq şəkildə ola çatışmazlıqlar var. Kimsə səndən öncə bu yolu getmiş və uğura nail olmuş insan baxmalıdı buna ki, səndə yanlışlıqları, səhvlikləri görsün və sən bu səhvlikləri normal qarşılamasın. Çox hallarda bizim işimizə edilən tənqidlə biz şəxsiyyətimizə olan təkzir kimi qəbul edirik. Bu doğru bir şey deyil. Çalışın yəni tənqidə tənqidsiz kimi baxın. Çünki həqiqətən də Avropa, Amerika sistemində onların inkişaf etməsinin bir nömrələri səbəbi elə tənqidə açıq olmaları və bu feedback Işləmələr. nə işləmələri nə deməkdir? Təngidi götürəcəksən, üzərində işləyəcəksən, daha növbəti mərhələyə gedəcəksən. Digər yazıç Malcolm Gladwell özünün Outliers kitabında seçilmişlər kitabında nə deyir? Hər bir insan ləhuu olub ekspert səviyyədə olmaq üçün 10.000 saat işləməlidir. Lakin 10.000 saat dediyim kimi yəni şablon, maraton tərzdə olmamalıdır feedback şəklində işlədim, verdim, məndən üstün olanlar yoxladı, baxdı, təzədən verdi, zəifliklər üzərimdə işlədim, yeni mərhələ, yeni mərhələ və ondan sonra da hədəfinizə nail olacaqsınız. Yəni həyat dördüncü parametr, hope, ümid. Əslində ümid sözündən mənim çox xoşum gəlmirdi bu kitabı oxuyana qədər, amma bu kitabdakı ümid anlayışı bir qədər fərqlidir. Çoxları biz də düşünürük ki, ümid sadəcə heç nə etməyib gözləməkdir. Əlimizi qulağımızın arxasına qoymaq və demək ki, bir gün hər şey yaxşı olacaq, mən bir gün istəyirəm öyrənəcəm, bunlar baş verməyəcək. Angela Duckworth'un dediği ümit konsepti ise işleyerek ümit etmiştir. Yani ki, eğer ben Bu cür kitabları oxuyuramsa və hər gün üzərimdə işləyirəmsə və Malcolm Gladwell öz kitabında məsələn ən azından 100 məşhur insanları hər birinin öz sahəsində araşdıraraq bu nəticəyə gəldi ki, 10000 saat mühümdür praktik etmək və deliberate practice-dan söhbət gedir və ekspert səviyyəsinə gəlmək. Mən də bilirəm ki, ola bilsin ki, mən 2000 saat işləyəndən sonra hələ hədəflərimə nail olmayacam, amma mən bilirəm axı, 10000 saatda mən buna gələ biləcəyəm. Ona görə ümidli olmalısan. Yəni işləyərək ümid etmək, işləmək yersiz deyil, dostlar. İngiliscədə bu məsələyə baxın, dostlar. Konkretləşdirici məqsədlərinizə 2-ci sə passion, açlıq, istək. Bu istəyi yalnız işləməklə qazanacaqsınız. Baq ki, o dissiplin məsələsini izah etdim ki, üçüncüsi çoxlu çoxlu işləməlisiniz, amma deliberate practice olmalıdır. Məqsəd yönlü şəkildə həmişə müəllimə ehtiyacınız olacaqdı. Yaxşı mentorunuz olsa bəs edər. Mentor bu yolu sizdən öncəki keçmiş insanlara deyir və nəhayət ümid edin. Hər dəfə uğursuz olanda düşünün ki, hələ ki mən yolun 1/3-nı və ya yarısını getmişəm, mütləq yolun hamısına çatanda uğurlu olacağam. Hər biriniz uğurlar. Sağ olun.